yeşil ilerledi. Şəhid anası var, şəhid anasını döydürə, şəhid anasını biz göz bəbəyimiz kimi qoruyuruq. Bizim uğrumuzda şəhid olub onun o balası. Amma şəhid anasına bunlar bir şərəflər el qaldırdılar. Bu şərəfsizlikdir. Xocalı faciəsi kimiydi buradakı dürən cihazı. Neyə Xocalı faciə? Başınıza dolanın, bizə köməkdarlıq edin. Biz devlet çevrişi etmirik. Biz heç nə tələb etmirik. Bizim heç nəyə də təmannamız yoxdur. Yalnız bizim malqaramızı saxlamağa bir dənə örüş sahəmiz var. İkinci vanneyi orada qurmaq istəyirlər. Bizim etirazımız olur. Bunlar da bizə təzyiq göstərir. Bizi qoymurlar. Səhərə kimi axranalar durub burada. Da bizə dinən təzyiq göstərdirsin də. Biz təzyiq göstərməyəcəyik. Getdik bizi heç icra hakimiyyəti. Gələbəy rayonuna ata seçilmiş hesabında. Ata hesabında. O bizə heç qəbul etmədi. İcradan çıxanda gördük, yenə daxili qoşunlar bizi orada qarşıladı. Kərimova Rəna Səhət qız. Bizim otlaq sahəmizi əlimizdən alırdılar, zəhəri göl qurublar burada. Biz də artıq cavanlarımız hamısı məhv olub gedib. Bax, bütün bu qonşuların hamısını yoxlayıb. Hamısının yoldaşı batdı getdi, öldülər. Sümük sürüyüb gedir, vərəm xəstəlik. Biri mənim, bax, yoldaşım gəlin gedir, pastildəli. Nə tərpənə bilir, nə danışa bilir. Ölmüşüm da müalicələrə götürməkdən. Biz də getdik ki, sadəcə getdik biz onlara əri yalın getmişdik. Bizim əlimizdə bir dənə ağaç da yox idi ki, biz onlara hücumə getdik ki, sadəcə ki, ay vətəndaş, ay sizə qurban olun. Bizim nəyə görə otlaq sahəmizi əlimizdən alırsınız? Bizim bir yerdən bir gəlirimiz yoxdur. Biz bu malqara ilə dolanırıq. Bunu devlet verir ki, bunu malqaramızı saxlamaq üçün. Bizim də bir qəpik bir yerdən gəlirimiz yoxdur. Bunlar başladı bizə hücuma keçməyə. Zəhərli qazadı, götürdü bizim gözümüzə, bizi yıxdılar yerə, dubinkaya götürdülər. Bəhman müəllim oradan deyir ki, yıxın, qorxma, elə bir yerlərinə vurun, görünməz yeri olsun. Bax, bu sübh sava haqqı, rəisin mavini, qulağımın dibindən əldən qoydular. Daha ölmüşdüm, mənim ağlamaqdan gözlərim çıxır, mən bu gecə yata bilməmişim, bədənim yoxdur. Mən bu gecə qonşuda saxlayıblar, deyirlər, gəlif gecə səni götürəcək yurtdan. Səhər gecələrinə məni gəldilər 3 dənə polis. Gəldi ki, Rəna xanım, sizi rəis polisə dəvət edir. Deyirəm, nə qalmışım, uğurluq eləməmişim, yol kəsməmişim. Mən nəsə dəvət, hələ bunda hadisə baş verməmişdi. Mən gedəsi olmanda, bunların üçünə mənim qollarımı qatladılar. Qatlanda mən qışqırıq saldım, bütün bu cəmaat töküldü, zorla məni bunların əlindən aldı. Bundan sonra dedilər ki, bizim 3 nəfər kəndçimizi buradan, sentrdən götürüb aparırlar. Mən ancaq bu söhbət işlətdilər. Deyirəm, nəyə görə mən aparsan? Deyir, Lehsanı, Nuruyu, bir kimi deyir, Samiri aparmışıq. Qızıl mədənilə də gəliblər. Rəis də sizinlə söz aparmağa gəliblər. Deyirəm, xeyr, niyə aparırlar? Biz öz torpağımızın davasını çəkirik. Kəs buradır, kəs gəldi, çıxdı. Dünənlər qapı sürdü, dünənlər qırıqla tutun milləti. Nəyə görə? Bizim yerimizi alıblar, satıblar, hamısını yiyiblər. Nə otarqamız var, nə özümüz eşə çıxa bilmirik. Heç kim çıxa bilmirik. Mən özüm qaziyam, bunlar da elədiklər qaziya hürmət, qaziyəli qaldırırlar. Hansı nizamnamədə yazdı? Bunların nizamnaməsində var, yazsınlar da nizamnamələri, mən onlardan da yaxşı bilirlər. Qarsınlar da nizamnamələrini. Görə hansı nizamnamədə yazılıb? Qaziyaya şahidə əl qaldırmaq, şahid ailəsinə. Görün, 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 yığışmısınız, yığış eləmək olmaz, niyə, olmaz, niyə olmaz, bizə əxrəm əlişimsiz, siz bizə əxrəm əlişimsiz, ehtiyac deyil, qanlar tutmağa ehtiyac deyil, biz avuşduq,
Biz avladayız. Ne göre biz avladayız? Ağırımız, yarımçıyız, dilerçiyiz. Sen de orada deyin. Saç yüz almakla ne işler edilmişsiniz? Saçın taraflarını bozursunuz. Size değildi. Size değildi 15 nefer 15 nefer. İcra başçısı bir yerde kabul edecek. Niye elemedi? Niye elemedi? Ben doktora gittim. Doktor niye beni götürmedi? Ay zaman doktor ettim çektim. Doktor benim kabinetimden kovaladı. Benim davlendim kalkmıştı 250'ye. Dedi ki gel iğne vurum. Dedim iğne vurum öldüreceksiniz beni. Bak ona göre. Bilmez de siz. Siz özürsünüz. Ne yalanınız? Hiç ilerlediniz. Bir de bak. Öldüler. Öldüler.